Cəlilabadda üzüm yığımına başlanıb. İlkin olaraq fermerlər süfrə üzümü sortunun yığımını həyata keçirir. Bu il satış mövcud şəraitə uyğun olaraq hələlik təkcə daxili bazarda təşkil edilib. İstehsalçıların sözlərinə görə bu mövsüm təsərrüfat ilinin əlverişli keçməsi bağlarda bol məhsulun əldə olunmasına zəmin yaradıb. Cəlilabadda daha çox Attica, Victoria, Prima sortları becərilir. Buna səbəb isə bu sortların yerli torpaq iqlimi üçün daha çox əlverişli olmasıdır. Texniki sortlardan fərqli olaraq süfrə üzüm sortlarının həm pərakəndə, həm də topdan satışa həyata keçirildiyi üçün fermerlər daha çox elə bu üzüm sortlarını becərməkdə maraqlıdırlar. 5 sort üzüm növü varımdır. Attica, Victoria, Centennial, Alphonse, Prima. Hal-hazırda 2-ci həftədir ki, Prima yığımına başlamışıq. Əvvəlli 70 qəpiklə satdıq, indi biraz qiymət düşüb. Hələ tam heçlər məsələn yığılmayıb, bunlar yaxşıdır, şükür, yaxşıdır. Ötən ildən fərqli olaraq bu il istehsalçılar məhsullarını daha çox yerli bazarlarda satmağa çalışırlar. Elə buna görə də sahələrdəki məhsulun yığımı gündəlik tələbatdan asılı olaraq həyata keçirilir. Ötən il əgər biz gündə 1 ton məhsul verirdiksə, bu illəri o artıq gəlib düşüb 30%-nə, haradasa 300-400. Ondan artıq məhsul vermək olmur. Çünki üzüm, ümumiyyətlə bu tərəvəz məhsulları ən çox işlənilən yerin hamımızın bildiyi kimi toy mərasimləri idi filan. Onların da olmadığına görə heç... Növündən asılı olaraq 1 kilogram üzümün qiyməti 1 manatla 50 qəpik arasında dəyişir. Havalar əlverişli keçərsə, avqustun sonuna kimi məhsul yığımı yekunlaşacaq. Qeyd edək ki, Cəlilabad rayonunda 1401 hektar üzüm sahəsi var. İndiyə kimi sahələrdən 1178 ton məhsul əldə olunub. Dəyərli tamaşaçılar, bugünkü əsas buraxılışımız